Teşekkür ederiz programımızı açar açmaz. Biz çok güzel, nostalji bir sesle, nostalji bir ifayı köklerdi. Çok istenilen, arzu olunan bir sesti bu. Xanende Serdar Əvəzoğlu, hoş gelmişsiniz. Ve yine de hemşe olduğu kimi, Könül Dünyamızın qonağıdır. Respublikamızın emekli artisti Alağa Sədiyevin rəhbərliyi etdiyi Qarabağ Muğamı İnstrumental Ansamblı. Teşekkür ederiz her birinizin. Hoş gelmişsiniz. Bəli, əsamşaşlar, əziz dinləyicilərimiz, bu sözlü söhbətli məclisimizdən bir daha xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Atalarımızın gözəl bir məsəli var, deyir.
Ümumiyyətlə, söz deyən azdır, amma söz çeynəyən daha çoxdur. Ümumiyyətlə, doğrudan da çeynənilən söz heç bir vədə, nə qədər çeynəyirsən çeynə, yəni heç bir vədə təzə söz gətirmir. Amma yaxşı söz, gərəkli söz, faydalı söz həmişə bir-birinə arxadır. Ümumiyyətlə, hər bir xalqın, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, min illər boyu, əsrlər boyu, ümumiyyətlə, yaratdığı söz var, kəlmə var, ifadə tərzləri var. Məsələn, elə buna misal olaraq, bir qısa da olsa arayış edək, biz hamı çox yaxşı bilir ki, samovar Rusun sözüdür, kalpasa Türkün, dolma Azərbaycanlının, kompüter isə Amerikanlıya məxsusdur. Ümumiyyətlə, söz belədir də, quş kimidir, buraxarsan, uçar. Bugün yaxşı mənada könül dünyamızda uçan sözlərimizdən, ümumiyyətlə, yabanı kəlmələrimizdən, ümumiyyətlə, Azərbaycan dilinin tarixindən, keçmişindən, bugündən, gələcəyindən. Folklorumuzdan söhbət açacağıq, belə deyək də, özümüzə özümüzdən baxacağıq, sözümüzə sözümüzdən baxacağıq, danışacağıq, eşidə bilək. Yaxşı mənada, belə deyək də, bu tarix sandığının açacağıq, amma pambığını tökəcək. Çox hörmətli ziyalımız, mənim doğrudan da çoxlarının çox sevdiyi, hörmət etdiyi və rəğbət bəslədiyi Azərbaycan Dövlət Pedagoji Universitetinin Filologiya Fakültəsinin dekanı, filologiya elmləri doktor, professor Bulutxan Xəlilov. Nəhayət ki, o da bugün könül dünyamızın qonağı. Xoş gəlmişsiniz Bulutxan müəllim. Sağ olun, xoş gəlmişsiniz. Yenə də bu məsələ dayanaraq deyir, yaşa-yaşa, gör tamaşa. Ümumiyyətlə, günlər keçdikcə, illər üstünə illər gəldikcə, baxırıq ki, ümumiyyətlə, mahiyyətlə həmin mahiyyətdir. Məzmun ilə həyatın məzmunu həmin məzmundur. Kiminə bu yaşam libası dar, kiminə isə gen gəlir. Nəzər alsaq ki, mən az əvvəl də dedim, iki ildə sizi görmürəm. Sizə bu mənalarda nə, necə gəlir? Mən hamını salamlayıram, televiziya tamaşaçılarını, müsiqiçiləri, sizi. Və əslində mahiyyət həmin mahiyyətdir. Bir Nobel mükafatçısının bir fikri yadıma düşür. Aha, əslində deyir ki, biz ədəbi mühitdə elə bir yenilik eləmirik. Biz bizə qədər olanları plagiatlıq eləməklə oxuculara çatdırırıq. Hı-hı. Əslində ən böyük ədəbiyyat adamı, ən böyük rəssam elə plagiatdır. Tutaq ki, bir rəsm əsərini çəkirsə, təbiətin bir təsviridir, təbiətdən uğruyur onu, yaxşı mənada. Tutaq ki, bir yazısı gözəl bir əsər yazırsa da, onu da həyatdan götürür, yazır və burada da bir plagiatlıq var. Bu mənada mahiyyət dəyişmir. Mahiyyət belədir ki, mahiyyət hər zaman insanlara lazımdır, cəmiyyət cəmiyyətə lazımdır, münasibətlər sisteminə lazımdır. Amma dəyişən o mahiyyətin kimin təqdim eləməyidir, hansı məkandan təqdim eləməyidir, hansı zamandan təqdim eləməyidir və bu mənada, bəli, mahiyyət dəyişmir, mahiyyətə hörmətlə yanaşmaq lazımdır və mahiyyətə xidmət eləmək lazımdır. Doğru, maşallah olsun, həmişə kim məsuldar yazırsınız, işgüzar vəziyyətdəsiniz, bu çox vacibdir yaradıcılıq üçün. Vulxan müəllim, cazı verir musiqi qonaqlarımızda bir salam. Əlağa müəllim, Sərdar müəllim, xoş gəlmişsiniz, digər musiqilərimiz. Çox sağ olun, minnətdarım. Sizlər necəsiniz? Könül dünyamızda halınız, əhvalınız necədir? Yaxşısınız. Verilişin elə adından məlumdur. Könül dünyamızda oradan hamımızın könlümüz şad olur. Burada mənəvi söhbətlər eşidirik. Yaxşı muğamlar eşidirik həmişə könül dünyasında. Sizə minnətdaram bizi dəvət elədiyinizə görə bu gözəl ansamblla. Əlağa müəllimə mən həmişə minnətdaram ki, mənim nə qədər efirdə çıxışlarım olsa, hamısında mənim üçün kömək olublar, dəstək olublar. Minnətdarımı bildirirəm. Şəxsən sizə də, Əlağa müəllimə də. Çox vacibdir. Bir gün Molla Nəsrəddin Bulutxan müəllim cəmaatı yığır başına, deyir, həzarat, bu, ümumiyyətlə, tibb elmi 4 xəttdən ibarətdir. Elə həyatın özü də. Başını isti saxla, ayağını sərin, Bulutxan müəllim. Yeməni diqqət yetir və, belə deyək də, yeməni diqqət yetir və çox da düşünmə. Sizcə bugün həyat bunu tələb eləyir, yoxsa əksin? Siz belə yanaşmaq lazımdır. Molla Nəsrəddinə Allah rəhmət eləsin. Molla Nəsrəddinin fikrini və Molla Nəsrəddin kimi insanların fikrini, Bəhlul Danəndənin fikrini, müdrik insanların fikrini, atalar sözlərinin özünü dualist qəbul eləmək lazımdır. Dualist dedikdə? Yəni, ikili yanaşma lazımdır. Nəyə görə? Elə fikirlər vardır ki, elə təkliflər vardır ki, elə qəlibləşmiş ifadələr vardır ki, o yarandığı dövrdən uzun illər keçib, min illər keçib. Dövr dəyişib, zaman dəyişib. Bəlkə də Molla Nəsrəddin dövründə bəlkə də yox, həqiqət bundan ibarətdir. İndiki qədər elmi-texniki tərəqqi yox idi, texnologiyalar yox idi, qayğılar yox idi, insanlar və münasibətlər sistemində gərginliklər yox idi və o vaxt elə bil ki, insanın
kifayət qədər asudə vaxtı var idi. İnsan öz potensialını ortalığa qoymaq üçün daha çox elmi-texniki tərəqqinin nailiyyətindən yox, özünün imkanlarından istifadə edirdi. Amma dövr dəyişir. Dövr dəyişir, zaman dəyişir, biz zamanın övladına çevrilirik. Yəni, Molla Nəsrəddin öz zamanın övladı kimi deyil. Amma onun dediyi söz əsrlərdən əsrə keçib. Amma elə məqamlar var ki, o söz özünü doğrultmaya bilir. Hansı məqamda baxır, o özünü doğruldur, onu çəkdiyi misal. Məqam, yenə zaman, şərait, mühit, münasibətlər sistemi. Bunları mütləq nəzərə almaq çox vacibdir. Ümumiyyətlə, əlbəttə biz çox yaxşı bilirik ki, əziz tamaşaçılarımız, dil olmasa fikirlərin mübadiləsi ola bilməz. Dil olmasa insanlar bir-biri ilə əməkdaşlıq edə bilməz, mübahisə edə bilməzlər, müzakirə edə bilməzlər, ünsiyyət qura bilməzlər. Yəni, dil insan üçün doğrudan da böyük bir potensialdır. Mən də əlimdə, elə verilişin ilk əvvəllərində istəyirəm birbaşa bu kitaba keçək. Bulxan Xəlilovun Dil və Söz Çələngi kitabından istəyirəm ki, söhbət açaq. Burada yadımda qalanlardan deyirəm, bizim çox dünyaca məşhur olan əsərlərdən nümunələr toplanıb. Qobusnamə, Siyasətnamə, Əbu Turxanla, Cəlaləddin Mövlanədə və başqa bunları siyahını uzatmaq da olar. Əlbəttə, biz çox yaxşı bilir ki, Əlağa müəllim, hamı danışa bilir, amma hamı gözəl danışa bilmir. Yəni, yaxşı natiqlik artıq o başqa bir peşədir. Dilimizdəki düyünləri bugün necə açaq, o sualı vermək istəmirəm. Amma ümumiyyətlə, bugün dili qorumağa ehtiyac yoxdur. Bəzi adamlar bu fikirdədir, çünki dil özü özün qoruyur. Necə, Qultan müəllim? Mən onu deyim ki, biz bəzən dilin qorunmağı barəsində elə fikirə gəlirik ki, dil böyük bir qəsirdir, qaladır. Yaxud binadır, yaxud bir gülçək dəstəsindən ibarət bir səhralıqdır, ormanlıqdır, meşəlikdir. Biz də əlimizə bir tüfəng almalıyıq, bu dili qorumalıyıq. Bu əslində belə deyil. Bəli, dil öz-özünü qoruyur. Sadəcə olaraq, biz dildən istifadə edənlər dilə hörmətlə yanaşmalıyıq, saygı ilə yanaşmalıyıq, dilin qayda qanunlarına riayət eləməliyik. Dil elə bil ki, dəniz bir dalğasını xatırladır. O dəniz dalğası dənizin içərisindəki bütün sirçapları çıxarır kənara. Bir müddətdən sonra təmizlənir. Biz hər birimiz bunu dənizdə hiss edirik. Su saflaşıb durulaşdığı kimi dil də belədir. Dildə çoxlu proseslər olur. Dilimizin tarixinə fikir verək. İstər yazılı ədəbi dilimizin tarixinə, istər şifahi ədəbi dilimizin tarixində. Nə qədər durulaşma prosesi gedib. Amma görün, bu durulaşma prosesində dil hər şeyə üstün gəlir. Təqiblərə də, məruzlara da, dilə qarşı üsyanlara da, dilə mənalı və mənası sözlərin gəlməyinə də, bugünkü günə gəlib çıxıb. Deməli, dil özü özünü təmizləyir. Dili təmizləyən ikinci bir varlıq, dilin özü qədər olan varlıq yoxdur. Ona görə dilin təmizlənməsi, dilin təmizliyi uğrunda dayanmaq, onun keşiyini çəkmək, bu biraz bəlağətli səslənir, bəzən də özünü doğrultmur. O mənada özünü doğrultmur ki, biz sadəcə olaraq məsuliyyətimizi dərk eləməliyik. Hər birimiz dilimizdən düzgün istifadə eləməyi bacarmalıyıq. Hər birimiz dildən istifadəyə, dildən yararlanmağa fikir verməliyik. Xan müəllim, ümumiyyətlə, nəzəriyyə çox gözəldir. Bax, siz danışırsınız. Amma istəyirəm ki, biz bugün təcrübədən daha çox danışaq. Dünyamız könül dünyanıza səyahətə başladı. Bu səyahətin bələdçisi mən bəndəni Səyyarə Səyyab, onların iştirakçısı isə siz dəyərli tamaşaçılar əlbəttə ki olacaq. Etməm, giləməm, etsəm, Aqil müəllim, az öncə də soruşduq, dedik verilişdə davam elətdirərik. Qunna nə deməkdir? Yaraman, aman, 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 bax, qunna budur. Yaraman, aman, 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 çox gözəl şeirlərindən bir fikir qalıb yadımda. Deyir, sevməyi gərək kişilərdən öyrənəsən. Əkik cinsi nümayəndələr diqqətlə qulaq asın, amma sədaqəti qadınlardan. Mənə sataşı, görürsün. Sənə qurban, sənə qurban. Nazı qəmzən yerişin halını bir hal elədi. Cürətim olmadı ki, başqa təmənaya gəlir. İllər keçdi, zaman dəyişdi, səs, ritim, avaz bir-birinə əvəzlədi. Yəni, budaqlar fərqli olsa da, amma kök eynidir. Yəni, bu budaqlar hər biri, hamısı ayrı-ayrılıqda bir kökdən rişələndi. Yox!
7 il kəndlərə məni bala alım kimi aparıblar toya. Yəni həmin ərəfədə Alim Qasımov toyalara getmirdi və deyirdilər ki, bala alımı gətirin biz üçün toya. Və 8-ci ilə keçəndən baş verdiniz Alim? Hər kimin kim dəhridə bir dilbəri rənası yox. Ömr edib aləmdə əmma ömrünün mənası yox. Mənim könlüm deyir ki, hələ bunlar nədir ki, böyük günlər, şan günlər, şən günlər hələ qarşımızdadır. Sizcə biz daha çox danışırıq, yoxsa siz? Ümumiyyətcə, qadın bir gündə 20 min jest, mimika söz istifadə edir. Kişidə cəmsi 7 min. Qadın kişidən heç nə istəmir. Amma o 20 mini xərcləməsə, dünya dağılsa yatmaz. Şurun ən yüksək zirvəsi sizə görə Hicazdır. Şur muğamının? Bəli. Bəli. Niyə? O ən zil nöqtəsində olur. Yəni, ən o muğamın içində, aha, ən zir pərdədir də o. Siz xanəndə olaraq o zirvəyə gedib çata yəqin ki, bilirsiniz. Anam Qarabağın, milim muğamın, siz də mənim kimi eşq ilə yanın. Başına döndüyüm Azərbaycanın, dəli kürüyəm mən, araziyəm mən. Azərbaycan odu yanır canımda. Üzüm ağ olubdur ellər yanında, sənət meydanında, söz meydanında, əllərdən sazalan qocalar mı heç? Keçəndə muğamın hər güvüşəsinə, zilinə, bəminə, həm də pəsinə, vətən torpağından ilham al oxu, Dedim əvf et deyəsən qəlbini incitdi sözüm Dedi sən neyləyəsən özüm vəxti qara alıyam Görək kim kimi yordun, görək kim kimi yordun Görək kim kimi yordun, ay görək kim kimi yordun Görək kim kimi yordun, görək kim kimi yordun Görək kim kimi yordun, ay görək kim kimi yordun Təcrübəmizi nəzərə alaraq Fikirləşirəm ki, bu daha da gözəl bir veriliş olacaq. Xalqımız bu verilişi çox belə istəklə qəbul edəcək. Necə deyərlər, gedin, düzəldin, göstərin. Mənim bu şəstə payım, könül dünyamız verilişindən xalqımıza şirin bir Necə bilirsiniz, bugün ümumiyyətlə mənim sözüm, deməyə sözüm varsa xoşbəxtəm, yoxsa deməyə sözüm yoxdursa xoşbəxtəm? Mənim deməyə sözüm, bu çox həmişəki kimi fəlsəfi sual verirsiniz. Əgər mənim deməyə sözüm yoxdursa, mən tükənmişəm. Əgər mənim deməyə sözüm varsa da, mən xoşbəxtəm, deməli yaşayıram. O insanlara inanmaq lazımdır ki, onların deməyə sözü var. Amma necə sözü? İndi söz deyənlər də çox olur. Amma deməyə sözüm olanda da eşidə bilərim mutlaqı. Bəli. Bak, görürsünüz, sualı yaradır. Dil fəlsəfədir, dil məntiqdir, cümlə fəlsəfədir, ritorikadır, polemikadır, potensialdır, enerjidir. Bak, görürsünüz, bir-birini çəkir. Bəli, mən əgər söz deməyi bacarıramsa, özü də mənalı söz deməyi, yerində söz deməyi, gərəkli söz deməyi, lazım olan söz deməyi bacarıramsa, deməli mən yaşayıram. Mən lazımam. Amma mənim sözüm tükənibsə, deməli, mən yaşamıram. O insanlara inanmaq lazımdır ki, onların sözü var, mənalı sözləri var, insanlara xeyrxahlıq gətirən sözü var, insanları yaxınlaşdıran sözü var. Amma insan sözü yoxdursa, o tükənib. Ona görə tükənmiş bir tərəflə necə münasibət qurmaq olar? Tükənmək artıq o deməkdir ki, həyatın sonudur. Orası elədir. Həm də fikrinizə qüvvət olaraq sözün necə demək forması vardır. Elə bu kitabınızda oxudum səhv eləbirəmsə mən belə bir rəvayəti. Yeri gələr, gəlin bu rəvayətlərdən də danışaq deyirsiniz. Yəni, rəvac verdi fikriniz, istərsəniz xatirimə düşdü bu hekayət. Bir gün Harun Ər-Rəşid yuxudan oyanır və yuxusunda görür ki, dişlərin hamısı tökülür və dərhal yuxudan oyanan oyanmaz. Yuxu yozmasını çağırır, köməkçilərinə əmr edir ki, yuxu yozmanı çağırın. Mənim bu yuxumu nəql etsin. O isə gəlir, deyir ki, Əmir Əl-Mömnünün ömrü uzun olsun. Bütün qohum əqrabanız sizdən əvvəl dünyasını dəyişəcəklər. Bu da çox qanqara tutqun fikirlər içərisində itib batır ki, yəni ətrafım, belə deyək, ölüb gedəndən sonra mən kimə lazımam və nə üçün lazımam və dərhal əmr edir ki,
Həmin bu yuxu yozana 100 çubuq vurdursunlar. Daha sonrakini çağırır. Növbəti yuxu yozan isə deyir ki, sizin ömrünüz ətrafınızdakılardan daha çox olacaq. O düşünür ki, əslində ağlın hökmü eynidir. Yəni, təhlili eynidir. Sadəcə olaraq burada ibarələr fərqlidir. Mən elə gəlir ki, hər bir işdə işin orta olanı yaxşıdır, hə? Elədir. Yəni, danışmağı bacarmaq lazımdır. O çox mənalı misaldır. Harun Rəşiddən çəkdik. Bəli, ifadə eləməyi bacarmaq lazımdır. Arif olmağı bacarmaq lazımdır. Sözü ipə sapa düzgün düzməyi bacarmaq lazımdır. Əslində, eyni ifadəni hər iki yuxu yozan deyir. Amma onların bir-birindən fərqindədir ki, birinin demək tərzi çox açıq şəkildədir. Birinin demək tərzi insanın ruhunu əlindən alır, insanın yaşayıb yaratmaq həvəsini azaldır. Amma o biri deyir ki, siz uzun ömürlü olacaqsınız, öz qohum qardaşlarınızdan çox yaşayacaqsınız. Padişah da çox ağıllı adam olur, deyir ki, ifadələr əslində məna eynidir, amma ifadə formaları fərqlidir. Bir sözdən hər doğru sözü demək də doğru deyil. Bəli, amma hər doğru sözü necə demək olar? Bundan da çox şey asılıdır. Məsələn, siz bir misal çəkdiniz, mən Sokratdan bir fikir yadıma düşür. Sokratı ölümə aparırlar və bunun tələbələri deyir ki, ay müəllimimiz, ey hörmətli müəllimimiz, sizin dəfininizi, məzarınızı harada təşkil eləyək, necə eləyək, harada dəfin eləyək, sözü deməyə baxın, mənaya baxın. Deyir, mənim üçün sizin harada mənim qəbrimi qurmağınız, yaratmağınız, harada məni dəfin eləməyiniz vacib deyil. Deyirlər, niyə? Bizim hörmətli müəllimimiz niyə? Deyir ona görə ki, siz gəlin məni ziyarət edəndə də, axtaranda da, mənim yox, mənim qəbrimi ziyarət edəcəksiniz. O artıq mən deyiləm. Bilirsiniz, sözü deməyin tərzi var. Sözü elə deyə bilərsən, qarşı tərəf düşünə bilər, dərs ala bilər, qarşı tərəfə ayılda bilərsən. Sözü elə adi qaydada deyə bilərsən ki, heç o qarşı tərəfə çata bilməz. Bu nədəndir? Söz çox enerjilidir. Sözdən enerjili heç bir şey yoxdur. Məsələn, söz insandan enerjilidir. Sual verə bilərsiniz, niyə? Biz bioloji bir varlıq olaraq bu dünyaya gəlib gedirik. Görürsünüz, nə qədər nəsillər gəlib gedir. Amma söz elə bir varlıqdır ki, gələn nəsillərin hamısı ondan istifadə edir. Söz vasitəsindən müharibələr kəsir, söz vasitəsindən sülh yaranır, söz vasitəsindən dostluq yaranır, söz vasitəsindən şeir yazırlar, söz vasitəsindən musiqi ifadə edirlər. Deməli, sözün enerjisi var. Yadıma yenə bir hadisə düşür. Deməli, Yunan təmsilçisi Ezop Ksanfın köləsi olur və bu bir gün bunun ağlını yoxlamaq istəyir, qonaqları gəlir. Ezopun ağlını yoxlamaq istəyir ki, görün, bu nə dərəcədə ağıllıdır bu Yunan təmsilçisi filan və buna deyir ki, mənim qonaqlarım olacaq. Sən elə eləməlisən ki, dildən ən şirin yeməkləri hazırlamalısın. Daha doğrusu, dildən yox. Nədən sən şirin yemək hazırlayarsan ki, mənim qonaqlarımın könlü yaxşı olsun? Bu da deyir, yaxşı. Dildən yemək hazırlayır. Sonra qonaqları yola salandan sonra deyir ki, bunu yanına çağırır, Sanf yanına çağırır, deyir ki, siz nədən yemək hazırladınız və nə üçün belə hazırladınız? Deyir, mən dildən hazırladım və ona görə hazırladım ki, siz dediniz ki, ən şirin nemətlərdən yemək hazırlayın. Dünyada dildən şirin nə var? Günlərin bir günü yenə qonaqları gəlir və deyir ki, indi ən acı nemətlərdən mənə qonaqlarıma yemək hazırlar. Yenə də dildən yemək hazırlayır, yeyib içirlər, məclis dağılandan sonra deyir, nədən yemək hazırladınız və nə üçün dildən hazırladınız? Deyir ki, dünyada dildən acı nə var? Bax, bu dünyadakı müharibələr, fəlakətlər, insanlar arasındakı ziddiyyət nədən yaranır? Sözdən, dildən yaranır. Dil insanları birləşdirən bir vasitədir. Doğrudur, Bulxan müəllim. Dəyərli professorumuz demək istəyir ki, hər söz meyvə gətirmir. Yəni, bu anlama gəlirik. Təbii, təbii. Ümumiyyətlə, bizim dilçi alimimiz Əkrəm Cəfər yazırdı bir vaxtlar ki, düz dedim də. Əriz Şunas alimimiz, bəli. Bəli, yazırdı ki, ümumiyyətlə, səslə sözün müqayisəsindən belə bir məqaləsi var, deyir. Məsələn, baxırsan ki, hər hansı bir poeziya nümunəsinə söz var, misra var, vəzim var, qafiyə var, mövzu var. Amma səslə söz bədii qohumluq, mənəvi qohumluq təşkil etmirlər. Ümumiyyətlə, səslə sözün bu mənada, bəlkə qohumluğundan da bir danışaq. Mütləq, belə fikirləşək də, belə fikirləşək. İstənilən səsin yanına yıxsaq, mənalı söz yaranar heç zaman. Yox, sözü səsin yanına yıxsaq, elə demək istədiniz yəni. Yox, axı, söz səslərdən yaranır. Ayrı-ayrı səs yığını
hecanı və sözü yaradır. Səs olmasa söz ola bilməz axı. Səs olmasa söz ola bilməz. Səsdən başlayır. Məsələ, biz bugün adi səs deyirik. A, ı, o. Bu, bizə adi səs gəlir. Amma bu səslərin hər birinin mənası olur. Amma ürəyə toxunan səslər də var. Məsələn, muğamların başlanğıcında. Siz bunu, bir fikirləşin, xahiş edirəm. Bulsa mənə cavab verəcəksiniz. Siz bunu çox böyük götürürsünüz. Musiqi səsi var. Təbiətdə küləyin səsi var. Maşının səsi var. Suyun şırıltısının səsi var. Külək əsir ağacın yarpaqlarını yerləyir, onun səsi var. Amma mən sizlə danışıram ictimai mahiyyətli səslərdən. Yəni, maşının səsi, küləyin səsi, yağış yağarkən yağış dənələrini yerə dəyərək çıxardığı səs ictimai mahiyyətli səs deyil. Biz sizlə ictimai mahiyyətli səslərin yaratdığı sözlər əsasında bir-birimizi başa düşürük. Azərbaycan dilində 35 danışıq səsi var. Hərflərin sayı da məlumdur. Niyə səslər yarada bilmirlər? Yəni, səs bəlkə də hər bir millətə Allah Talanın verdiyi elə bir varlıqdır ki, o varlıq o millətin özünə məxsusdur. Və o özünə məxsusluq kombinasiya yolunda müxtəlif sözləri yaradır. O kombinasiyanı da nə dilçi yarada bilər, nə alim, nə musiqiçi. Onu Allah Talanın verdiyi bir vergidir, yaranıb. Bizim hər birimiz bu dünyaya gələndə hazır şəkildə o sözlərdən istifadə eləmişik. Hər birimiz hazır şəkildə istifadə eləmişik. Ümumiyyətlə, həyatda fikrinizə qüvvət olaraq Bulutxan müəllim. İmkan vermirəm də yəqin sizə. Yox, xoşdur. Sualım çoxdur, xoşdur. Ona görə yəqin istəyirəm. Əslində sizin sualınız o qədər düşündürücüdür ki, mən də istəyirəm ki, düşünə-düşünə bəzi mətləbləri ayırt edir. Doğrudur. Mən ümumiyyətlə, həyatda çox həqiqətlər var ki, doğrudan da gözlə görünmür. Amma duyulur, hiss olunur, təsvir olunur. O da insan səsidir. Ümumiyyətlə, sizin poeziya münasibətinizi mən çox illərdən bəri bilirəm ki, çox yüksək səviyyədədir. Elə acə bir yazsın, adım çəkmək olar ki, bu yetərli olar bu fikir məncə. Həyatın nəfəsi şeir deyilmi, Bulutxan müəllim? Bəli, elə tutdu bu yazınız. Elə səsdən danışmışkən gəlin, Sərdar müəllim, yenə sizin səsə müraciət eləyək. Bulutxan müəllim, bəlkə bir poeziya nümunəsilə bir, məsələ bir yaradaq da. Sərdar müəllim bir şey ifa eləsin, biz də baxaq, olarmı? Əlğa müəllim sizə təbii verə bilər. Heç sorma halımı, yaralıyam mən. Şən olmaz bir daha viranə könlüm. Beynimi yaxan bir yığın heslikdən sanki bir şey sorar divanə könlüm. İşsiz bir yuvanın qoynunda daim qərib bir quş kimi ağlar mənliyim. Çox küskünəm, bilməm nələr söyləyim. Qaldı hər sevgiyə biganə könlüm. Şaşkın bir yolcuyam, yolum qaranlıq. Yanğın oldu şəfəq, sandığım işıq. Of, of, yetər bir daha vurulmaz artıq hər süzgün yıldıza, pərvanə könlüm.
Başıma dar gəlir səmalar mən. Bəzən bulutların üzərindəki boşluqlar istərəm olar ola məskənim. Bəzən cəhələrdə qanat salıram. Bəzən xəyalımdan keçir uzaqlar. Bəzən təbiətdən ilham alıram. Şeirimdə canlanır dumanlı dağlar. Oxucum, qəlbimi açıram sənə. Sən ağlayanda sel-selə qarışdı a mehribanım. Axtardım tapmadım səni heç yanda. Yolun hara düşdü şahım, sultanım. Bilmədin gözləri yolda qalan var. Səndən könlü düşürsən inci yolan var. Məhəbbət mülkündə yenə talan var. Əksilmir başımdan çənim, dumanım. Vaxtsız xəzan olan bir gül dəstəyəm. Səfər yaxınlaşır mən yol üstəyəm. Sənsiz elə qərib, elə xəstəyəm. Daha sağalmağa gəlmir güman. Gördüm onu ben, gizli bir şütme, geçti kalbime.
o denize mehir mera gözlere inmek istedim. Bahar yaz dolandı payı, fikrimden silinip gitmedin o kız. Ben onu aradım banka bahçada, o güzel hüsnünü saran yanda. Hadi Bahdar'dı Bahdar'dım, tapabilmedim, görebilmedim, ne edeyim, çok sağ olun. Əməkdar artist Əlağa Səhədiyevin rəhbərliyi etdiyi Qarabağ Muğam İnstrumental Ansambl. Mən bir-bir adınızı çəkmirəm, amma ümumilikdə bir daha təşəkkür edirəm sizə. Sərdar müəllim, çox sağ olun. Mən bilirəm ki, siz uzun illər müəllimlik fəaliyyətlə məşğul olmuşsunuz, amma son vaxtlar niyə ara vermişsiniz, fasilə vermişsiniz, onu bilmirəm. Amma sizin səsiniz, məndə ustad sənətkarımız, karfi sənətkarımız önə deyərdim, Əbülfət Əliyevin səsin xatırladır. Bilmirəm, məndən başqa bunu sizə deyən olub yoxsa yox, hə? Elə sizdən eşitdim, amma inandırıcıdır, doğrudan belədir. Aha, doğrudan. Yaxından uzaqdan qohumluğunuz yoxdur, amma müəlliminiz kim olub yəni o dövrə biraz? Allah, mənim müəllimim ancaq musiqiyə, Əbülfətə, Yaqub əmiyə çoxlu qulaq asmağım olub, Arif abiyyə qulaq asmağım olub. Deyirəm də, səs götürüm sizə, o nəfəs var sizdə. Əbülfət Əliyevin o boğazındakı xırdalığı uzun illər məşq eləyib onu boğazda yaratmaq lazımdır. Çox xırdalıqlı oxuyan olubdur. Ona görə də mən də onu sevmişəm. Yəqin o sevgidən deyil. İnan ki, onun oxumaqları ilə yatıb durmuşam. Ona görə də mən çox adam oxşadır ki, Əbülfətin Yaqub əminin səsini oxşayır. Ancaq mən özüm o biraz böyük sənətkarlardır. Mən onların 5%-ını oxuya bilsəm, elə bil, çox xoşbəxt adamlaram. Hər halda bu dinləyici kimi bir qanaətim. Çox sağ olun. Bizə yeni qoşulan əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir daha xoş gördüksün hər birinizi. Vaxtınız xeyirli, gününüz aydın olsun. Musiqi qonaqlarımız bəllidir kimlərdir. Həm söhbətimizi yenə təkrar edirəm ki, filologiya elmləri doktor professor Bultxan Xəlilovdur. Biz bugün Azərbaycan dilindən, dilimizin ümumiyyətlə gözəlliyindən, özəlliyindən, başımızın tacı olan, yəni bizə rahatlıq, xoşbəxtlik gətirən sözümüzdən danışırıq. Doğrudan da bilmirəm kim deyib, amma yaxşı deyib ki, insanın ümumiyyətlə qisməti sözündən və bir də boğazından gələr. Yəni, sözünə və boğazına hakim olan kəs həmişə ümumiyyətlə canı həm rahatlıq tapar, həm də xoşbəxtlik tapar yaxşı mənada. Yəni, sözün əyridisi atalarımızın misal olaraq deyir, gizlət, həmişə öyləcək sözün. Amma öyləcək nə deməkdir, onu bilmirəm, sözü öymək, tərifləmə mənasında. Ümumiyyətlə, yeri gəlmişkən, mən istəyirəm atalar sözlərimizdən danışaq. Folklorumuzun ən qədim, ən lokal janrlarından biridir atalar sözümüz, rəvayətlərimiz, elm məsələlərimiz. Bu necə sirdir bilmirəm. Bax, Bülxan müəllim nəsildən nəsilə, əsrdən əsrə gəlir, amma bugün də aktualdır. Bugün də ona ehtiyac var. Ümumiyyətlə, yaxşı deyə bilər ki, ümumiyyətlə, atalar sözünə əməl etməyən kəs, yox, əməl edən kəs həmişə xoşbəxtlik tapar. Bəlkə atalar məsələlərimizdən də danışaq, çünki sizin də axı yaradıcılığın bir qoludur. Elədir. Atalar sözləri, zər məsələlər, hikmətli ifadələr xalqın hikmətidir. Təcrübədən çıxmış hikmətidir, dünya görüşüdür. Yəni, atalar sözü birdən-birə yaranmır ki, zər məsələlər, kimətli ifadələr yaranmır ki, o illərin sınağından keçir, təcrübədən keçir, özünü doğruldur və yaranır. Ona görə də hər bir atalar sözünün, zər məsəlinin, məsəlinin kimətli ifadənin arxasında bir reallıq dayanır, bir tarix dayanır, bir təcrübə dayanır. Ona görə də o poetik vasitələrdən biri də bizim atalar sözlərimiz. Bəlkə bir neçəsini. Mən məsələ tutaq ki, deyir ki, ağzı ailə qalmaq. Qanatlı sözdür, ifadədir. Ağzı ailə. Niyə ağzı ailə qalmaq deyirik?
Əslində burada həm indi siz mən bu izahda deyəcəm, görəcəksiniz. Həm xalqın hikməti var, həm həyat tərzi var. Həm də burada ayrı-ayrı elmlərin sintezi var. İnsan o zaman ağzı ailə qalır ki, insanın ya gözündə ya qulağında problem olur. Ona görə də tutaq ki, dinləyici bir adam musiqini dinləyirsə, onun qulağında eşitmə problemi varsa da, o ağzını ayıraraq ona psixoloji cəhətdən elə gəlir ki, ağzını ayıranda, ayılı qalanda o musiqini daha yaxşı eşidəcək. Və bu bir psixoloji, tibbi nöqtəyi nəzərdən sınaqdan keçib. İndi görün, bizim ulu babalarımız nə qədər sinkretik düşünüblər, universal düşünüblər. Yəni onların yaratdığı atalar sözündə bu var. Və yaxud məişəti yaradan atalar sözləri, məişətimizlə bağlı deyir ki, ağzına su alıb oturmaq. Bu elə belə yaramır ki, niyə ağzına su alıb oturmaq? Zahirən fikirləşərsən ki, ağzına su alıb necə oturmaq olar? Əslində bu məişətdən gələn bir məsələdir. Deməli, bir gənc qızla gənc oğlan ailə qurur. Bu təcrübədən çıxmış bir məsələdir. Bunlar yola getmirlər. Gənc oğlan evə qayıdanda qızla nəsə didişməli olur. Qızın sözünü bu həzm eləmir, onun sözünü bu həzm eləmir. Bir gün qız anasından soruşur ki, mən necə edeyim ki, bununla mehriban dolanaq. Deyir ki, sənin yoldaşın evə qayıdanda, işdən qayıdanda. O nə desə də əhəmiyyət vermə, amma bir şərtlə. Əhəmiyyət verməmək üçün ağzına su al, sus. Və o suyu nə od, nə də geri qaytar. O danışacaq, danışacaq, sonra da hər şey sülhə doğru gedəcək. Elə də olur, ağzına su alıb susmaq oradan yaranır. O danışır, danışır, bundan da hər şey. Yəni, görürsünüz, xalqın məişəti var, xalqın mədəniyyəti var, dünya görüşü var. İnanın, mən sizlə bu görüşə gələndə, bax, burada yüzlərlə misallar var, bilmirəm, haradan başlayaq. Məsələ, belə bir misal var, aldım qoz, sattım qoz. Niyə bu işlənib, aldım qoz, sattım qoz? Deməli, məişətdən gəlib. Birisi insan psixologiyasıdır, hərənin bir şeydən xoşu gəlir. Adam var ki, səhər yuxudan durub, elə təmiz hava udmaq onun xoşuna gəlir. Adam var günəşin çıxmağını gözləyir, adam var dənizi seyredir. Zövqlər müxtəlifdir. Qədimdə rəylər də, zövqlər də, dünya... Qədimdə insanların bir qismi tutaq ki, belə hesab ediblər ki, bazarda qoz alıb satsınlar. Eyni qiymətə aldığı qozu eyni qiymətə də satıb. Birisi buna yaxınlaşıb deyir ki, sən bu qozu eyni qiymətə alıb, yəni, eyni qiymətə alıb. Sənin burada qazancın nədir? Deyir, mənim qazancım bu qozları alıb satanda onun şaxşaxıdır, yəni səsidir. O qoz, axı qoz bir-birinə deyəndə səs çıxardır. Alverir. Yəni, bunun, bu görün nədən zövq alır? Qozun qoza deyərək çıxartdığı səsdən. Bunun üçün ayrı şeylər... Çox maraqlı bir atamız fikirlərimiz var. Deyir, göy ağlamasa yer gülməz. Bu da təbii ki, təbiətlə bağlıdır. Yağış olmasa əkin biçin olmaz. Bilirsiniz necədir? Siz, bax, bunun hər biri ayrı bir söhbətdir. Amma eləsi var ki, ədəbiyyatdan gələn məsələlərdir. Məsələ, dilimizdə belə bir misal var. Birəm-birəm qar gəlir. Əslində, bəli, birəm-birəm, bunun belə bir variantı da var. Burum-burum qar gəlir. Yəni, bir-bir qar gəlir. Bu, əslində, Əsli Kərəm dastanının adı. Ərzurumun gədiyinə varanda, onda gördüyüm, burum-burum qar gəlir. Lələ dedi, gəl bu yoldan qayıdaq. Dedim, dönmək, namusuma ar gəlir. Əzəldən mailam o ala gözə darayıb zülfünü töküb gülüzə. Xocalar yük tutub çıxıbdı düzə. Elə bildim karvan ilə yar gəlir. Kərəməm qürbətə saldım yolumu, tərk elədim namusumu, arımı. Boran alma əldən, nazlı yarımı. Gen dünya başıma yenə dar gəlir. Deməli, qar yağır. O qar bir-bir yağır. Dənə bir yağır. Onun sonra variantları yaranır. Burum-burum. İndi görün, bu nə qədər poetik bir dastanda işlənmiş ifadədir ki, sonra xalq bunu qəbul edib, ona görə o qar yağanda, rahat yağan, asad yağan, sakit havada yağan qara, burum-burum yağan qar deyiblər, bir-bir yağan qar deyiblər. Qar dedim, yadıma bir şey düşdü. Təhlillər göstərib ki, yağan qarların növləri çoxdur. Heç bir qar dənəciyi bir-birinə bənzəmir. Allahın yaratdığı möcüzəyə baxın, heç bir qar dənəciyini, ölçüsü bir, necə ki, dünyada 5 milyard yarımdan çox əhali var. Heç birinin barmaq izi bir-birinə bax, həyatın özü çox poetikdir. Dünyanın özü çox poetikdir. İndi hikmətli xalqlarda bu dünyanın poetikliyini poetik şəkildə təsvir edib, onu hikmətə çevirir. Bax, bizim Azərbaycan xalqının bu gəlişi gözəl söz deyil. Bizim Azərbaycan xalqının yazılı ədəbiyyatının, dastan düşüncəsinin,
poetikliyi, gözelliği ondadır ki, dilimizin özünün gözelliği ondadır ki, biz o hayatın yarattığı varlıkları poetik ifade eləmək gücündə varıq. Nə, bunu nə ilə? Sözün vasitəsindən ifadə edir. Açarın, ümumiyyətlə, Bulxa müəllim, cazı verin bir ikisini də mən əlavə edeyim. Siz də söhbətə qoşula bilər, Sərdar müəllim. Biz yaxşı bilirik ki, bəli, açarın gücü qıfıldan zordur. Yəni, qıfıl-qıfıl aça bilməz. Doğru danışan həmişə deyirlər, papağı yırtıq olar. Bu da bilmirəm, haradan gəlib bu fikir. Amma ilan hər yerə əyri geçsə də niyə öz yuvasına düz gedir? Görürsünüz, siz də bilmirsiniz. Yo, niyə? İzah edirəm, niyə bilmirəm? İlan, ilan axı öz yuvasına nətər əyri girə bilər? Axı onun yuvası düz qurulub. İlanın yuvası özünə uyğun qurulub, düz qurulub. O əyri qurulmuyor. Biraz psixoloji təzyiq eləmək istəyirəm. O yuva düzdürsə, ona düz girmək. Hər bir varlığın, indi dediniz, həmişə çox gözəl düşündürücü suallar verir sizə. Elə dilin gözəlliyin üzərində. Məsələ, ev tikmək ifadəsi var, düzdürmü? Hər bir varlıq özünə bir cür ev tikir. Məsələ, dünyanın əşrafı olan insanın ev tikməyinlə, təbiətdəki hər hansı bir canlı varlığın ev tikməyi eyni deyil ki, hərəsi özünə uyğun ev qurur. İlanın ev qurmağı da onun öz fizanomiyasına uyğun düz qurduğu evdir. Və o elə bir ev qurur ki, artıq ilandan başqası biri oraya girə bilməsin. Burulğan evləri o canlı varlıq dikə bilər ki, oraya yalnız burulanlar girə bilsin, başqaları girə bilməsin. Ona görə ilanın yuvası düz olmalıdır ki, o başqa burulğan olmamalıdır ki, oraya başqaları girə bilməsin. İstəyirəm, müdaxilə edirəm söhbətinizə. İlan heç vaxt özünə yuva qurmaq iqtidarında deyil. İlan yuva qurmur. İlan həmişə sıçanların qurduğu yuvaya girir, hazır evə girir. Sıçanlar da yuvasını həmişə düz qurur. Bu, burdan girir ortaya, özünü qorumaq üçün ayrı yerdən də bir deşik açır. İlan həmişə onun bunun evinə girir. Ona görə indi ilan çox, çox belə mənə həm də bir istiqamət verirdiniz. Nə mənada? Axı, ilanın təbiətdə yaşamağı üçün, o deməli, sıçanla qidalanırsa, onun yuvası da elə düzdür da. Ona görə o yaşamaq üçün... olduğuna görə məcburdur düzdür. O yaşamaq üçün, yaşamaq üçün. Mütləq düz getməlidir. O sıçandan başqa nədən istifadə edə bilər? İlanın özü üçün də mangusta adlı bir heyvan var, o qorxuludur. Yəni, təbiətdə Allah təala varlıqları elə yaradıb ki, biri digəri üçün təhlükəlidir. Həyat tənzimlənir. Meşədə yaşayan bütün heyvanların biri digəri üçün yem olur. Allah təala bunu elə tənzimləyib ki, təbii seçmə yolundan təbiətin özünü tənzimləyə bilir. Ona görə bizim dilimiz, bax, bu cür hikmətləri özündə ehtiva edib yaşadan bir şey. Bulxa müəllim, bilmirəm, bugün düşmən düşmənə qəzəl oxuyur ya oxumur. Amma... Hər halda düşmən düşmənə qəzəl oxuyur. Oxumur demək olmaz, amma oxuyur. Amma oxumaz deyirlər. İndi oxumaz deyirlər, amma biz elə bir real həyatda yaşayırıq ki, insanlar da insanlara qəzəl oxuyurlar, millətlər də millətlərə qəzəl oxuyur, dövlətlər də dövlətlərə qəzəl oxuyur. Bunun sonu hara gedəcək? Bu artıq dünyanın öz işidir. Bir balaca vaxtımızın axır dəqiqələrdə deyəyim, istəyirəm, heç olmasın nəzərimdə tutduğum sualları verim. Mən istəyirəm ki, Nazim bəydən xahiş eləyək, dəyərli eşitorumuz bu kitab tamaşaçılarının göz önünə gətirsin. Azərbaycan dili antologiyası, adətən ümumiyyətlə bu antologiya sözü ədəbi termindir də, ədəbiyyat daha çox istifadə olunur, amma ümumiyyətlə bu kitab çox maraqlı bir kitabdır. Əlbəttə, biz dildən danışdıq, sözdən danışdıq, bu da bir məqam diqqətimi çəkdi. Ümumiyyətlə, çox yazar, ibrətamiz fikirlər burada çoxdur. Yaxşı şərhlər vermişsiniz, gözəl təhlilləriniz var Bulxan müəllim. Bunu yalnız oxu vasitəsi ilə hiss etmək olar. Yəni, mən nə qədər də belə şifahi danışsam da. 1906-cı ildə Həsən bəy Zərdabi din və dil məqaləsində yazırdı insanlara ki, yuxudan ayılın, yatmayın. Ey qardaşlar, nə yatmışsınız? Ayılın, fikr edin, bu dünyanın axırı necə olacaq? Bəlkə ruhumuz ölüb, cəsədimiz qalıb. Bu müstəvidən yanaşsaq. Elə bu kitabın ətrafında bu fikrin mübadiləsini eləsək. Aktualdır bu fikir yenə, yoxsa? Təbii, təbii. Ona görə Həsən bəy Zərdabi, nə qədər millət var, Həsən bəy Zərdabi fikri bizim üçün qaynaqdır. Bəli, doğru. Nə qədər millət var, Mirzə Fətəli Axund o fikri bizim üçün qaynaqdır. Çünki bunlar millətlə nəfəs alan insanlardır. Bunlar, ona görə də onların dövründə yaşayan digər ziyalılar niyə dövrümüzə gəlib çıxa bilməyib? Onlar Həsən bəy Zərdabi qədər, Mirzə Fətəli Axundov qədər, Mirzə Ələkbər Sabir qədər bu millətlə nəfəs ala bilməyiblər. Bu millətin ruhuna vara bilməyiblər. Bu millətin içinə daxil ola bilməyiblər. Bəlkə də yeri gəlir mən deyəcəm, Yusif Vəzir Çəmənzəminli deyirdi ki, milləti öyrənmək üçün, onun dilini öyrənmək üçün, onun içinə
getmək lazımdır. Xalqın dilinə inmək lazımdır. Bu insanlar xalqa niyə bunlara ziyalı deyirik? Bunlar xalqla nəfəs alırlar. Ona görə bunlar xalqın içində o qədər olublar ki, xalqı o qədər dərindən bilirlər ki, bu insanların dedikləri söz necə ki xalq yaşayır, yaşayacaq. Ona görə əbədi sözlərdir. Mən həmişə deymişəm, indi də deyirəm, təkrar olsa qəribə çıxmasın. Söz işlənməsə pas atar. Bax, biz bu sənətkarlara minnətdar olmalıyıq ona görə ki, onlar sözün üstündəki pas qatını götürüb, onu işləkliyə gətirib çıxardıqlar. Doğru, doğru. Və bunun nəticəsində dilin lüğət tərkibi zənginləşib. Biz artıq Azərbaycan dilinin imkanlarını bilmək üçün uzağa getmək lazım deyil. Həmin klassikləri götürüb oxuyaq, görəyin Azərbaycan dilinin imkanları nədən ibarət. Nə qədər doğrudan da zəngindir. Ümumiyyətlə, biz dilimizdən danışdıq, onun özəl gözəl tərəflərindən danışdıq. Əlbəttə ki, bu da aydın məsələdir ki, dilimizdə də doğrudan da yad kəlmələr çoxdur, yad ifadələr çoxdur, alınma sözlər çoxdur. Əlbəttə ki, bu da ərəb-fars sözləridir. Heç şübhəsiz ki, biz çox yaxşı bilirik ki, bu bədii ədəbiyyat vasitəsilə dilimizə daxil olub. Nəzərə alsaq ki, amma ərəb daha çoxdur, məncə fars azdır. Bu məqama toxunmaq istəmirəm, zamanla deyilə buna xilas olmaq yolu da var, olacaq da, bəlkə də müəyyən qədər də olmuşuq. Amma mətbuatda mən həmişə ümumiyyətlə yazılarda işlədirəm bu ifadəni. Təzə söz, köhnə söz. Nə deməkdir bu? Anlayış olaraq bunu qəbul edə bilmirəm. Sözün təzəsi, köhnəsi var mı? Yəqin bunlar nəzərdə tuturlar təzə söz deyəndə dilin lüğət tərkibinə. Avropa dillərindən gəlmiş alınma sözləri nəzərdə tuturlar. Köhnə söz isə dilin lüğət tərkibində vətəndaşlıq hüququ qazanmış sözlərdir. Əslində, elmi dilləndə isə, elmi dildə təzə köhnə söz yoxdur. Elmi dildə var aktiv söz, passiv söz. Dil işləyirsə bütün sahələrdə, dil öz potensialını ortalığa qoyur. Sözümüz həmişə dil olsun, deyək, arzu edirək. Filosof ərasından soruşurlar ki, ümumiyyətlə, ağlın qidası... Ağlı ümumiyyətlə qidasını hardan alır? O isə əvəzində, isə bu kitabdan oxudu, məsələn, əvvəlimiz yadımda elə qaldı. O da ümumiyyətlə, hər bir insan qidanı yeməkdən alır, amma ağlın qidası isə hikmətdir. Doğrudan da Allah bizə hikmət şərtidir. Hikmətin qidası isə bilikdir. Biliyin qidası isə oxumaqdır. Oxumağın qidası isə zəhmətdir. Bunlar hamısı bir-birinlə bağlı olan məsələdir. Qoxnamədə deyilir ki, bilik iki cür olur. Bir anadan gəlmə, bir sonradan verilmə. Əlbəttə ki, sonradan verilmə ancaq zəhmət və bax, siz, əziyyət hesabına siz məni oyadırsınız. O yüzden görürəm, vaxt azdır. Ümumiyyətlə, sizinlə bir veriliş mümkün deyil. Mümkün deyilsə onda bu bilirsiniz. Bugün çox böyük bir bax hər birimiz bu dünyaya gələndə, Allah Taala bizə beynimiz ağ lövhələrdən ibarətdir bir bilik verir. Eləsi var istedadlı dünyaya gəlir. Eləsi də var istedadı zəif olur. Ona görə biliklər iki cürdür. Bir anadan gəlmə bilik, bir də sonradan əldə olunmuş bilik. Yaxşı insan, gələcəyini istəyən insan odur ki, o Allahın verdiyi biliyin üzərinə sonra zəhmətlə, oxumaqla, vərdişlə bilik əlavə edir. Amma istedadına arxalanıb oxumayan adamlar heç bir şey əldə edə bilmirlər. Bu mənada bilik iki cürdür, bəli. Allahın verdiyi bilik, istedad sonradan əldə olunmuş. Siz bizim doğrudan da dəyərli ziyalarımızdan, Sultan müəllim, çox minnətdarıq edirəm. Sözünüzü kəsdim, bağışlayın. Yox, mən bilirəm ki, siz də zahirən və daxilən dolusuz. Mən bunu bilirəm. Ona görə bizim bu söhbətlərimiz tükənən söhbət növbəti deyil. Növbəti görüşənə dək deyək, gəlin. İnşallah. Gəlin, elə sözümüzü də burada bağlan kəsək. Çox sağ olun deyirəm. Mən, amma icazə versəydiniz, burada Sərdar müəllimin davamçısı var, oğlu Fərid Əmraslanov. Muğam müsabiqəsinin bu il keçirilən muğam müsabiqəsində 4-cü yerə çıxıb. Dəvət eləyək, buyurun, gəlin Fərid bəy. Elə proqramı sizinlə yekunlaşdıraqsın ifanızla. Buyurun. Buyurun, zəhmət olmasa. Əyləşin, Sərdar müəllim, elə siz bizimlə əyləşin. Buyurun, sizin də ifanızı dinləyəcəyik. Mən Molla Nəsrəddindən başladıq deyirəm, Molla Nəsrəddindən də bitirək. Bir gün dövlətlərdən biri, sizin ümumiyyətlə enerjiniz mənə deyir ki, zarafat eləmək lazımdır. Axı, biz öncə dedik, gözlə görməyən enerji var, Bulxan müəllim. Molla Nəsrəddin dövlətlərdən biri öz marını, dövlətini göstərmək üçün Molla Nəsrəddin evinə qonaq çağırır, bir ziyafət təşkil edir. Molla gəlir bu ziyafətdə, bu masanın üzərində nələr var, sağa baxır, sola baxır, aşağı baxır, yuxarı baxır, doğrudan da dünyanın bütün nemətləri var. Bütün təamların dadına baxır, dövlətinin gözü Molla Nəsrəddin üzündə qalır, görək Molla nə fikir söyləyəcək deyə. Deyir, mən bir dəfə gəlməklə fikir bildirə bilmərəm, gərək bu ziyafət bir neçə dəfə olan. Bulxan müəllim, biz sözümüzü dedik. Arifə bir kəlmə işarət. Təşəkkür edirəm bir daha hər birinizə. Çox sağ olun Bulxan müəllim, Sərdar müəllim, Əlağa müəllim. Çox minnətdarıq bugün doğrudan çox gözəl şən bir əhval ruhiyyə, bir məclis yaratdınız. İfalarınızla, söhbətlərinizlə Bulxan müəllim. Əslan Qaşlar əziz dinləyicilərimiz Mövlana deyir ki, gözəl görmənin bir yolu da könül aynasını blandırmamaqdır. Bu mənada həmişə arzu edirik ki, məsələn, yaxşı söz, söhbətlər, ürəyə xoşluq
saadet getiren söhbətler içerisinde olasınız ki, həmişə könül dünyanız da yaxşı rənglərdə bərq vura bilsin. Biz deyilə də sizə sağ olun, deyir gözümüzə də salamat olmağı arzulayırıq. Buyurun. Sen de gel gel diyem de nasıl edip gidersen, hiç zafar mı sende?
bu Azərbaycan dilini koruyanların ilə birincisi dilçilər. Bizə bugün nitq mədəniyyəti yox, təfəkkür mədəniyyəti lazımdır. Bəsiz. Hansı yoxluğunu daha çox çəkirik bugün? Dünyada hələ mən susan adam görməm. Elə ədəbiyyat var ki, orta məktəbdə öyrənilməlidir. Elə ədəbiyyat var ki, çox yuxarıda yani. Aydındır. Elə ədəbiyyat var ki, heç vaxt öyrənilməyir. Yaxşı, zəhmət, götürürüm sözümü. Hə, bu məsələ həll olundu. Deyir, nə qədər yaşayırsan yaşa, sevə biləcəyin qədərdir ömrün. Və adamı məcbur edirsiniz ki, adam ağıllı baxırsın.